Erməniki Azərbaycan hərbçiləri bir yüksəkliyə ələ keçirib. Xəbərə keçməzdən əvvəl kanala abunə olub videonu bəyənin ki, hər kəs bu xəbəri görsün. Qüdrətli Azərbaycan ordusunun hərbçiləri Ermənistanla sərhəddə Geqarkünik vilayətinin Kürd kəndi istiqamətində bir yüksəkliyə ələ keçiriblər. Bu barədə Razminfo Erməni hərbi analitik portalı məlumat yayıb. Sosial şəbəkələrdə yayılan video əsasında hündürlüyün yeri müəyyənləşdirilib. O, Kürd kəndindən təqribən 6 kilometr şimal-şərqdə yerləşir. Bu 6 kilometrlik ərazi tamamilə ordunun nəzarəti altına alınıb. Hal-hazırda vəziyyət stabildir. Erməni dığaları həmin əraziləri geri almağa cəhd etsələr də bu cəhd uğursuz olub. Azərbaycan əsgərləri lazımı cavabı verib. Bu demək deyil ki, vəziyyət stabil qalacaq, hər an vəziyyət gərginləşə bilər. Allah özü Azərbaycan əsgərini qorusun. İç xəbər olaraq bu mövzunu diqqətdə saxlayacağıq. Siz də bizi bu virtual müharibədə tək qoymayın, kanala abunə olub videonu bəyənin ki, hər kəs bu vacib xəbəri görsün.